vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Safxoz Ramanıda 2 sota yaxın torpağın içində yerləşən 3 otaqlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, evdə son tamamlanma işləri gedir. Polun laxı təzə vurulub deyə tam içərini açıq aydın göstərə bilməyəcəm. Bir də qapılar qoyulmayıb. Yəni onlar da hamısını eləyir verir. Qiymətdə yəqin ki endirim olacaq. Yəni onları qoyandan sonra. Səhəti Safxoz sərəncamıdır. Yəni səhəti icra sərəncamı. Əzizlərim, ev laxlıdır deyə, yəni evə hələ girmək olmaz. Yəni gördüyünüz kimi belə qonaq studiyadır. 2 otaqda açılır bu zala. Yəni qapılar da qoyulacaq əzizlərim. Ev qəşəng keyfiyyətdə tikilmiş yerdir, boşabaşdır. Pəncələrin qabağı açıqdır. Kim alsa Allah xeyrini versin. Yəni kafelərin arasında doldurulub usta indi çıxdı çölə ki video düşməsin deyə. Yəni çox qəşəng yerdir. İcra səhəti icra sərəncamı qiyməti 45 min manatdır.